Rəhimov Aləm Şaharcıoğlu. Deyim, Demək bəy, bu 3 il yarım, 4 ilə yaxın haradasa qan köçürmə institutunda müalicə aldı. İkinci qrup əlildi, Hodgkin limfoması, el dilində desək xərçəng, qan xərçəngi, limfoid düyünlərinin əlaqədar olaraq. Əvvəldə ali təhsillidir, Neft Akademiyasını qutarıb, o günlə baranda Azi terrorunda belə deyək, orada olubdu. Evə gələndə onun üstbaşı təmiz qan idi. Bu birinci qan diyor ağzını gördü müharibədə. Yəni ilk qanı orada görmüşdü. Vətən müharibəsi başladığı gündən vətən övladları ön və arxa cəbhədə əllə vermişdi. Vətənin müdafiəsinə qalxan insanlar arasında qan xərçəngindən əziyyət çəkən ikinci qrup əlil olan Araz Rəhimov da var idi. O, hətta hərbi komissarlıqda xərçəng xəstəsi olduğunu belə gizlədərək döyüşlərə qoşulmuşdu. 44 gün davam edən müharibədə iştirak edən Arazın o ərəfədə 4-cü övladı da dünyaya gəlir. Müharibə bitməsinə baxmayaraq, Araz hələ də yeni dünyaya gəlmiş övladını görməyib. Atası Ələmşah Rəhimov bildirir ki, məcburi köçkün kimi yaşadıqları bu baxımsız evdə böyüdü oğlunu. Böyük nəvəsi isə nitq qüsurludur. Qeyd edir ki, nəvəsini müalicə etdirmək istəsələr də maddi vəziyyətləri buna imkan verməyib. Hal-hazırda Şuşada olan İgid əsgərin isə tək bir istəyi var. O da oğlunun müalicə olunmasına kömək edilməsidir. Daha ətraflı Arazın atasının dilindən eşidək. Ayın 30 günü hərbi komissarlıqdan mazəng gəldi. Amma orada Araza deyiblər ki, telefonun həmişə açıq olsun. O, onda Oba Marketdə şəbəkəsində işləyirdi. Satıcı kimi, sıravi satıcı. Telefonun açıq olsun. Onlar da telefonu ancaq o işin axırında bağlayırlar deyə. Deyir ki, mənim telefonum 1 saat, 2 saat uzaq başı bağlı olur. O da mənim telefonumu verir. 30-da hərbi komissarlıqdan mazəng gəldi. Rəhimov, düzə iş mən qoymadım bunları ağızlarını açar. Dedim, Ələmşah Ağcıoğlu, siz onların qeydiyyatdan keçmişsiniz, dedim, bəli. Səhər, yəni ayın 1-i üçün, saat 8-in yarısında olursunuz Şuşa hərbi komissarlığında, dedi, sənətlərlə bərabər. Dedim, baş üstə, amma bir söz soruşum, çağırıb geri qaytardığınız adamlar olur, yoxlamaq məqsədindən yoxsa, dedi, yox, hazırlıqlı gəl, gedəsiniz. Getdim, 8-də işləmişdim, mən oraya çatanda oradakı kişilərdən müəyyənlərini tanıyordum. Nəyə gəlmişsin, dedim, çağırmışsınız, gəlmişəm. Sonra komissar çıxdı, bununla bir az söhbət elədi, yüngül var mübahisə mi deyim, anlaşılmaz mı deyim. Dedi ki, yox, səhv olub, oğlumuzun adının qabağında sizin də nömrəniz olub, elə birinci o nömrə olub. Əgər könüllüdür, getmək istəyirsə, yəni gəlsin, getsin. Dedim, problem deyil. Mən zəng elədim, dedim, qaqa, otur taksiyə gəl, hərbi komissarlığa. Gəldi, indi bu ikinci qrup əlildi, ikinci qrup əlildi. Orada da bunları düzdülər sıraya, baxın uşaqlar, hara gedirsiniz, özünüz qəşək bilirsiniz, minnətdarıq bu vətənpərbərliyinizə görə. Amma kiminsə ola bilər ki, sağlamlığında problem olar, bəli başdan deyin, heç kim heç nə demədi. Bunun demək, sol tərəfdən burada boynunda çapıq izi var. O da ki, onkologiyada əməliyyat elədilər, tədris cərrahiyyədə. Oradan biri vəz çıxartdılar, göndərdilər onkologiyaya əhməyə. Ma dedi ki, ata, mən bir dənə yaranışlığım bundadır ki, görərlər birdən, məni qaytararlar geri, aparmazlarlar. Nəsə, elə adların o yığdılar, komissar öz tövsiyələrini verdi. Siyahat adlarını oxumağa başlayanda birdən komissarı gördü. Bu nədir? Aparın bunu yoxlayın. Keçdi içəri, aradan bir 5-3 dəqiqə keçmiş. 5-6 dəqiqə uzaq başı, bu qayıtdı, gəldi. Yaxınlaşdı, ma dedim, dədə, nə oldu? Dedi ki, bəs işini, dedilər, bu nədir? Dedim ki, 2014-2015-də havalandırmada işləyəndə, həqiqətən bu vaxtlar havalandırmada işləyibdir. Bəs Asinkovunun dəmir kəsibdir. Aldadıbdır komissarı. Hə, hə, hə. Yəni, mən sizə bir söz deyim də, bəlkə də düzdür, bu müqəddəs bir yalandır. Və getdim. İlk bildiyim yer Ağcabəd oldu. Neçə gün orada qalıblar, bilmirəm. Həmişə də mən ona zəng vuranda, ata, haradasınız, dedin, neyirsən. Nə iş görürsünüz, dedin, neyirsən. Heç nə bildirmir. Heç nə bildirmir. Heç bir şey. Nəyə ehtiyacınız var? Hər şey gözəl, hər şey super, hər şey əla. Narahat olma, mənlədən yaran olma. Mən bir neçə gündən sonra öz hesablamalarımla bildim ki, yəni bunlar bizə döyüşə girəcəklər. Növbəti dəfələrin birində zəng eləyəndə mən öz tövsiyələrimi verdim ona. Mən özüm də 1-ci Qarabağ müharibəsinin iştirakçısıyam. Araz belə deyək ki, gözün açıb mənim əlimdə silah görürdü.
Bir çınav var, siz cavansınız, belki de bakmamışsınız. 7 oğlu istedim çınavı. Orada bir epizod var. Çarpabak Kerem Bəxtiyara deyir ki, Sinan olan yerde küləyini güllüyə vermə oğul. Onu dediğim, sonra ikinci mənim ona dediğim ne oldu? Dedim, ya şehit olarak kaydırsınız, ya qazi olarak. Üçüncü yolda var, ama sizlik deyil. Sonra mənim için ne kadar çetin olsa da, üçüncü tövsiyemi de dedim. Dedim, oğul, sən və ətrafında olanlara mənim adımdan çatdır. Üstünüzdə ehtiyat olaraq bir dənə əl qumbarası saxlayırsınız və bunu işlətmirsiniz. Son anda müharibədir, bilmək olamaz, gözlənilməz nəsə baş verə bilər. Ermənin əlinə sağ düşdü yoxdur. Gördüyünüz ki, başqa şans yoxdur, özünüzü partladın, amma ermənin əlinə sağ düşmür. Noyabrın axırıncı dəfə deyəndə, noyabrın ikisində mən bununla danışdım. Yenə də həmənki sual, həmənki cavab haldasınız, nə edirsiniz, nə iş görürsünüz, nə edirsiniz. 8 gün bundan cavab çıxmadı. Noyabrın 10-da zəng gəldi. Baxdım tanımadığım nömrə. Hər dəfə də başqa-başqa nömrələrlə zəng edirdi. Məndən Şuşadakı evin ünvanını soruşdu. Ata 20 yanvar 3. Bəli, bəli. Ata 20 yanvar 3 mənzil 43 harda? Dedim, ay, sən hardasan? Dedi, Şuşada. Sizi gurur duydum. Həm köyrəldim, həm gurur duydum. Vaxt olmayıb gedib evə baxmağa. Yəni ki, baxmaq deyəndə ən azından belə də. Sonra indi hal-hazırda yenə də Şuşadadır, yenə də Şuşadadır. Haradasa hal-hazırda əməliyyatlarda davam edir. Yəqin ki, yəqin ki. Çünki şəhərdən mən biləni şəhərdən kənardadılar, şəhərdən kənardadılar. Ən əsası da ki, həm onun, həm döyüş dostlarının əhval ruhiyyələri çox yüksək səviyyədədir, çox yüksək səviyyədədir. Arazın özü gedəndən sonra da Arazın 4-cü evladı dünyaya gəldi. Nə görmüyük? Yox, görmüyük hələ, xeyr, görmüyük, hələ görmüyük, 4-cü evladın görmüyükdir. Bizim hamımızın ailə olaraq, belə deyək, bir zəifimiz nədir? Böyük oğlunun nitq qüsuru var, 6 yaş yarımda, 6 yaş, belə də 7 yaş yoxdur, 6 yaş yarım. Ya, özü də həmişə deyirdi ki, əgər mənim ən böyük iki arzusu var, ən böyük iki arzusunu deyirdi. Övladımı danışmağını görmək və Qarabağ döyüşlərində, vətən müharibəsində iştirak eləmək. Arzusunun birinə çatdı. Arzusunun birinə çatdı. Hətta bir dəfə maddi idi ki, əgər mən şəhid olsam, oğlum danışmağa başlayam, necəl maddi yaşdı. Onu da demişdim. Heç kimdən heç nə istəməmişik. Yəni ki, belə deyim də sizə, istər Arazın öz müalicəsi dövründə çox kəndliklərimiz oldu. Uşağın da müalicəsini başlamışdıq, amma düzü gücümüz çatmadı. Yəni, Azərbaycan səhiyyəsi nə vəziyyətdədir, onu siz də bilirsiniz, mən də bilirim. Yəni, ölkədə onu bilməyən yoxdur ki, nə vəziyyətdədir. Nə deyim, minnət kimi çıxması onun öz borcuydu. Fəxr edəcəm, gurur duyuram ki, elə bir vaxt yarandı ki, bəy, demək, mən Arazı xəstəxanada yatdığı dövrdə, həkim dedi ki, vəziyyət çox kritikdir, mən hətta getdim qəbristanlıqda yerdə axtardım. Amma heç vaxt onun yanında özümü, nə bilim, çöldə düzdür, ağlayırdım. Amma içəri gələndə elə girirdim ki, mənim üzümə baxan, bəlkə də qıraqdan baxan deyərdi ki, bu an olmalıdır. Oğlu ölüm ayağında bunun sifətinə bax, nə bilim, gülməyinə bax, zarafatına bax. Ümid edirdim, inanırdım ki, Araz adlanacaq. Çünki o arzu ilə yaşamaq, o arzu ilə yaşamaq, vətən müharibəsində iştirak eləmək. Onun bir statusu yazmışdı, bilməm, neçənci kimyadan sonrasa başın, qarşın, ümumiyyətlə, tökülmüşdü, altdan bir status yazmışdı. Allahım, mənim bu dünyada şəhid, xəstə olaraq yox, şəhid olaraq var. İndi canım Allah həfəda, məsləhət təqdir olayının, bəlkə də nə vaxtsa, nə bilim, mən onun işinə qarışa bilmərəm. Yəni, o zirvəni bu fəth elədi. Belə fəth elədi ki, Araz xəstəliyə yox, Araz ölümə qarib gəldi. Mən sizə deyim, demək narahat idim. Amma mən sizə bir söz deyim, mən onu deyərdim də, və yaxud özüm deməsəm də, dostdan tanışdan kiməsə deyərdim, komissarlığa zəng edib məlumat verərdim də. Bu olsa belə, komissarı onu geri qaytarsaydı, o başqa bir yol tapıb, haradansa gedib ermənin arxasından keçirməksə də öz arzusunu həyata keçirəcəkdir.
qisas hissi ilə yaşayan bir insan idi. Yəni vətənin qisasının ən azından Xocalıda düzdür, onda Arazın yaşı çox deyirdi, Maraz həmişə istər beynəlxalq mətbuatı, istər yerli mətbuatı həmişə izləyirdi, maraqlanırdı. Mənim söhbətlərimlə, böyük dostlarımın söhbətlərlə Araz bütün həqiqətləri bilirdi. Yəni ki, özü də az çoxu müəyyən ictimai işlərdə olubdu. Bəli, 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 olubdu. Demək, üzr istəyirəm, sualınızı bir də təkrar edeyim. Sualınız öyle ki, indi xəstəliyi hansı vəziyyətdədir? Hə, xəstəliyi. Demək, buradan gedəndən haradasa 3 gün keçmişdi, komissarlıqdan yola düşəndən sonra. Zəng elədi, dedim, qaqa vəziyyət. Dedi ki, ata əyala, biraz nigarançılığım var idi, belə narahatçılığım var idi. Hərbi formanı əynimə ki, gəyəndən sonra o da ötdü keçdi. Bir gün ya iki gün keçmişdi, yenə də zəng eləyəndə soruşdum ki, vəziyyət dedi süper, ay, nə olubdu, döyüşdəsiniz dedi, yox, çocuğumu aldım qucağıma, mən başa düşdüm ki, silah verdilər. Şuraya girəndən sonra o məndən heç vaxt heç nəyə gizlətməyib. Mən elə şeylər ondan soruşurdum ki, bilirdim ki, cavab verəcək. Cavab verməyəcəyi şey heç vaxt soruşmurdum. Qaqa, sağlamlığında bir problem. Dedi, yox, burada bir dəfə yüngül varı qıc olma oldu. Döyüş dostlarım masaj elədilər, spirtlər ötdü keçdi. Mən sizə bir söz deyim, bəy. Demək, bu hadisə, bu belə deyək də, İkinci Qarabağ müharibəsi də deyə bilərik, Böyük Vətən müharibəsi də deyə bilərik. Bir daha bizim vahid olduğumuzu, bir olduğumuzu yəni göstərdi. Amma mən bir dənə söz dedim, Arazın 4-cü övladı dünyaya gələndə. Düzdür, çox güzəşlər elədim, yəni ki, heç nə demədim. Onlar nə dedilər, mən onun hamısından razılaşdım. Amma mən orada bir dənə söz dedim ki, Allahın izni ilə bu müharibə qutarandan sonra, mən öz şəxsi müharibəmi açacağım Azərbaycan səhiyyəsinə qarşı. İstər Araz onkologiyada müalicə alanda, bəyə onkologiya yox, üzr istəyirəm. Hə, onu deyim, onkologiyada. Orada mən gördüyüm sifətlər ki, var, mən inanmıram ki, erməni əsirliyində olan Azərbaycan vətəndaşına o cür münasibət bəslənir. Sonra bu qan köçürmə üstündə yatanda orada gördüklərim, mən, yəni, Arazma bir dənə söz dedi ki, bir Allah şahiddir ki, heç nədən umacağım olmadan, mən öz görəvimi yerinə yetirməyə gəldim. Mən dəstəyi kimlə gözləyirəm? Birinci, mən Cənab Ali Baş Komandana bir müraciət eləmək istəyirəm. Bilmən, bu efirə gedəcək yoxsa yox. Gedəcək. Lap gözəl. Demək, Cənab Ali Başkomandan özü şahid oldu ki, millət nə cür, xalq nə cür döyüşdü, nə cür ayağa qalxdı, kimin nəyə gücü çatdı, onu delədi. Yəni, mən qürur duyuram ki, həm xəstəliyə, həm ölümə qalib gəldi mənim övladım. Mən onun şəhid xəbərini hər an gözləyirdim. Çünki mən tərbiyə verdim, uşağa verdim ki, o gizlənən deyil. O gizlənən olsaydı, elə öz diagnozunu deyərdi. Ondan sonra o vaxt üç uşağı var idi, dördüncüsü də ki, belə deyək də, vaxtı az qalmışdı. O bunu eləmədi. Mən Cənab Ali Başkomandana müraciət edirəm ki, Azərbaycan səhiyyəsinə qarşı, nə tərk ki, ermənilərə qarşı döyüşmüşük. Azərbaycan səhiyyəsinə qarşı o cür savaş açıb, Azərbaycan səhiyyəsin bu milləti sevənlərə tapışırmaq lazımdır. Bizi incitməsinlər. Yəni ki, indi bilirəm, baş qarışıqdır, bu müharibənin sonu deyil, bu atəşkəsdir. Ola bilər ki, biz 3-cü Qarabağ müharibəsində də başlayaq. Bu da cümandır. Çünki düşmənlərimiz kimdir? Bunu hamı bilir. Və dedim, bir dəfə danışanda övladımdan soruşdum ki, mən nə istəyim? Dedi, maddə heç nə. Bir dənə övladımın müalicəsi. Onun ən böyük bayaqda, dedim sizə, iki arzusu olubdur. Biri övladının danışmağını görmək, onun şahidi olmaq, bir də ki, müharibədə iştirak eləmək. Mən Cənab Ali Başkomandana onun çağırışı ilə ölümə, xəstəliyə qalib gəlib, vətən savaşına atılan əsgərinin, övladının müalicəsini nəzarətə götürsün.
danışsın o uşaq. Bax, indi yaşadığımız yeri görürsünüz. Mən demirəm ki, bu niyə belədir, demirəm ki, bu niyə belədir. Şərait nətərdir, onu görürsünüz. Ona görə də heç nə demirəm. Başa düşürəm, müharibədir, hələ haqq savaşımız sona yetməyibdir. Bir dənə əsgər atası olaraq, sonra deyim ki, bayaq dedim, ölümü, ölümə və xəstəliyə qalib gələrək vətən savaşına atılan o əsgərin övladının müalicəsini dövlət öz himayəsinə götürsün. 050-544-36-95 Rəsmi statistika 2783 açıqladı. Mən hesab edirəm ki, mənim 2780 şəhidim var. Mən özümü 2780 şəhidim var deyəndə hesab edirəm. Və yenə də deyim sizə, mən Cənab Ali Başkomandanla bir xahişim də var. Nə olar, bu şəhidlərin qanı tamamlanır. Axıra qədər gedir, axıra qədər alır. Valla, bütün dünya mən bilirəm ki, şoxdadır. Yəni, heç kim gözləmirdi ki, Azərbaycan bu dərəcədə öz ordusuna bir dəstək olacaq. Öz ordusuna bu dərəcədə dəstək olacaq. Nəyə görə mənim torpağımda doğulub boya başa çatdığım yerdə Ermənistanın və yaxud Dağlıq Qarabağı deyilən o qurumun, o saxta qurumun bayrağı dalğalanmalı.